Nəcəf bəy, az öncə siz əslində Azərbaycanda istehsalın həyata keçirilməməsinə dair məlumat verdiniz, amma bu kifayət qədər geniş yayılmış bir məlumat olduğu üçün istəyirəm ki, buna detallı şəkildə toxunaq. Xüsusilə də ərazilər də göstərilir, hətta Sumqayıt olduğu da bildirilir və cəmiyyət arasında patı və yaxud da şüşə olaraq tanınan həmin maddələrin istehsalının məhz Azərbaycanda keçirildiyi üçün daha ucuz olduğu iddia edilir. Qiymətin ucuzlaşması nədən irəli gəlir? Az öncə bir sıra məqamları vurguladınız. Bir də ki, istehsalla bağlı əgər belə bir məsələ həqiqəti əks etdirmirsə, bəs nə üçün belə məlumatlar yayımlanır, hətta bəzi hallarda çox ciddi şəxslər tərəfindən? Qeyd edim ki, bu məlumatlar yayılması ilkin əvvəldə çıxışımda da dedim, tərəfimizdən araşdırılır. Mən burada dediyim sözlər hamısı keçirilmiş əməliyyat axtarış tədbirlərinə, əməliyyat texniki tədbirlərə və müvafiq statistik göstəricilərə əsaslanır. Bu söz-söhbətlərlə bağlı bizə bildirim ki, konkret harada istehsal olunması ilə bağlı hər hansı bir əməliyyat məlumatı heç kim tərəfindən verilməyib. Amma buna baxmayaraq, insanlar arasında gedən bu söz-söhbətlərlə bağlı biz nəzarətdə saxlayırıq və müvafiq şübhə doğuran məqamlar var. Qeyd etdiniz ki, Sumqayıt şəhəri ərazisində güya deyirlər ki, narkotik vasitələrin istehsalı həyata keçirilir. Bir sıra əməliyyat tədbirləri keçirilir, amma bu fakt öz əksini tapmayıb. Əgər bu fakt olduğu təqdirdə, əgər belə bir hal olsaydı, biz Daxişlər Nazirliyinin əməkdaşları olaraq həmin istehsalın həyata keçirildiyi yeri müəyyənləşdirib həmin şəxsləri məsuliyyətə cəlb edərdik. Amma bu tərəfimizdən belə bir şey aşkarlanmayıb. Qiymətin ucuzlaşması isə yenə izah elədim. Qiymətin ucuzlaşması ölkədə istehsalı ilə bağlı deyil bir mənalı olaraq. Qiymətin ucuzlaşması ölkə xaricində, ümumi dünya bazarında narkotik vasitələrin qiymətin azalması ilə bağlıdır. Bu da bizim ölkəmizə misal üçün desəm, narkotik maddələrin qanunsuz dövriyyəsinə qarşı aparılan qətiyyətli mübarizə ilə bağlıdır. Tacirlər ölkə arasında narkotik vasitələrin satışını həyata keçirəcək kuryerlər tapa bilmirlər və qiymət artıq olduğu təqdirdə istifadəçi də müvafiq həmin o narkotik vasitəni əldə etmək üçün buna maddi vəsait lazım olur. Ya həmin o maddi vəsaiti əldə etmək üçün müvafiq cinayət hərəkətləri törədirlər. Misal üçün, oğurluq edirlər. Və yaxud da ki, evdə valideynlərini narahat edirlər bu məsələ ilə bağlı. Pul tələb edirlər və yaxud da digər şeylər. Artıq bu, əl çatan olmasını asanlaşdırmaq üçün ölkə xaricində bu narkotik vasitələrdən, psixotrop maddələri istehsalını edib, dünya ərazisində dövriyyəsini təşkil edən şəxslər qiyməti suni formada azaldıblar. Belə deyək ki, əvvəl daha çox gəlir əldə edirlərsə, artıq onlar aza qane olurlar. Və bu da onlar üçün yenə də maddi gəlir hesab olunur.